Kəndlərdə bütün banklara aid bankomatlar yoxdur və bu səbəbdən də pensiya və sosial müavinətləri nağdlaşdıran zaman komissiya haqqı tutulmamalıdır. Müharibə veteranlarına verilən müavinətlər artırılmalıdır. Bu təkliflər Milli Məclisin bugün keçirilən İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında səsləndirilib. Komitə iclasında deputatlar yenə də müharibə veteranlarına ayrılan müavinətlərin az olması ilə bağlı məsələni gündəmə gətirdi. Vüqar Bayramov bildirdi ki, 2019-cu ildə 80 manat təyin olunan bu məbləğ vaxtı ilə həmin şəxslərin kommunal xərclərinin qarşılanmasına uyğun hesablanmışdı. Qiymətləndirmə göstərir ki, 2019-cu ildən sonra kommunal xərclərin portfelində, yəni bütövlükdə kommunal xərclərin təxminən 2 dəfəyə yaxın artım baş verib. Yəni, əgər hər hansı bir məbləğ kommunal xərclərin ödənilməsi üçündürsə və kommunal xərclər artırsa, analoji olaraq həmin müavinətin artırılması ilə ehtiyac var. Ona görə sizə mən təklif etmək istərdim ki, müharibə iştirakçılarına verilən müavinətin kommunal xərclərdəki artım tempinə uyğun olaraq iki dəfə artırması ilə bağlı mali yükün hesablanması və buna uyğun olaraq qərarın qəbul edilməsi məqsədə uyğun olardı. Dövlət Sosial Müdafiə Fondunun sədri Himalay Məmişov bu təklifə cavab olaraq bildirdi ki, hər büdcə imkanları çərçivəsində bu məsələlərə baxılır. Bu məsələ müntəzəm şəkildə həm Maliyyə Nazirliyi, həm İqtisadiyyat Nazirliyi müzakirə olunur və hər büdcə ilinin imkanları çərçivəsində bu məsələlərə baxılır və istisna deyil ki, növbəti il üçündə bu məsələlərə baxılacaq və o cümlədən müharibə veteranlarına təqaüdün məbləğin artırılması məsələləri müzakirə olunacaq. Pensiya və sosial müavinətlərin nağdlaşdırılması zamanı tutulan komissiya haqlarından da danışıldı. Kəndlərdə yalnız bir bankomat olur və onun kartı həmin bankomatın sahibi olduğu bankın kartı olmur və nağdlaşdırma zamanı onun pensiyasından tutulmalar həyata keçirir. Ona görə bizim təklifimiz ona ibarətdir ki, pensiya kartları daxil olmaqla sosial kartlar hansı bankomatdan nağdlaşdırma həyata keçirməsindən asılı olmayaraq hər hansı bir haqq tutulmasın. Həssas qrupların sosial təminatı baxımından çox vacibdir. İclasda büdcə ilə yanaşı gələn ilin inflyasiya rəqəmi ətrafında da söhbətlər getdi. Bu rəqəmi 5,4% götürmüşdü gələn ilə. Bu ildə proqnoz verir ki, 9,5%. Ümumiyyətlə, bunu inflyasiya necə hesablayırsınız? Hansı məhsulları götürürsünüz, o səbətə daxil edirsiniz və s. Amma biz həyatda tamamilə başqa şey görürük. Biz qiymətləri görürük, necə artım nə gedir. Qiymətdə stabillik prosesi yoxdur. Və inflyasiya biz necə getirib onu 9,5%-ə, gələn ildə 5,2%-ə səviyyəsinə salırıq. Çeşid çoxdur, 10 mindən çox çeşiddir, amma 528 adda deməli, ərzaq, qeyri-ərzaq və xidmət məhsulları üzərində qiymətlərin müşahidəsini aparırıq. Biz bu müşahidənin 30%-ini insan faktoru olmadan İri supermarketlərdən birbaşa alınan məlumatlar əsasında hesab edirik. Yerdə qalan 70% biz bazar və yarmarkalardan və digər ticarət şəbəkələrində aparırıq. Mütləq şəkildə yoxlama heyətinin tərkibində həm ev təsərrüfatı statistikası ilə məşğul olan, həm qiymət statistikası ilə məşğul olan işçiləri mütləq cəlb edirik. Növbəti ilin büdcəsi daha çox sosial yönümlü olacaq. Ərzaq təhlükəsizliyi tədbirlərinin keçirilməsi, fermerlərə subsidiyaların verilməsi, kənd təsərrüfatı avadanlıqlarının satış qiymətlərində güzəştlərin tətbiqi də nəzərdə tutulur. Məşğulluq imkanlarının genişləndirilməsi məqsədi ilə haqqı ödənilən ictimai işlərin maliyyələşməsi üçün 286 milyon manat, keçmiş məcburi köçkünlərin sosial müdafiəsi ilə bağlı xərclərin də növbəti ildə davam etdirilməsi və bu istiqamətdə 355 milyon manat vəsaitin nəzərdə tutulmuş ipoteka və kredit Zəmanəti fondunun nizamlı kapitalının artırılması üçün 87,7 milyon manat vəsaitin də deməli, nəzərə tutulur. Parlamentin noyabrın 21 və 22-si keçiriləcək iclasında büdcə zərfi ikinci oxunuşda müzakirə ediləcək. Gündəlikdə 20 məsələ olacaq. Lamiyyə Xəqani qızı Feyruz Rasimoğlu, ARB Xəbər.